Rusiyada növbəti prezident seçkiləri 15-17 Mart 2024-cü il tarixində keçiriləcək. Və baxmayaraq ki, hal-hazırda bütün məşhur Rusiya seçkiləri ya həbsdə, ya da məcburi sürgündədirlər, seçkilər ərəfəsində gözlənilməyən və öncədən təxmin edilməyən bir ajataj yaranıb və bu ajataj günü gündən böyüməkdədir. Putin'a açıq oponentlik edən iki şəxs namizəd olacaqlarını elan etmişdi. Biri oktyabr ayının sonunda Boris Nadejdin, digəri isə noyabr ayının sonunda Yekaterina Dunsova. Nadejdin uzun illərdir siyasətdə olsa da, geniş publika tərəfindən tanındığını demək düzgün olmazdı. Dunsova da həmçinin daha öncə regional deputat olmuşdu və namizədliyini elan edən zaman jurnalist kimi fəaliyyət göstərirdi. Amma o da çox tanınmırdı. Namizədlər daha öncədən çox tanınmasalar da meydana çıxan kimi çox böyük diqqət cəlb etdilər. Səbəbi də sadədir. Digər kukla namizədlərdən fərqli olaraq, xalqın Putinin başlattığı müharibədən bezdiyini və prezident olacaqları halda müharibəni dayandıracaqlarını elan etmişdilər. Bu iki namizətdən xüsusi diqqəti Yekaterina Dunsova cəlb etdiyinə görə, MSK uydurma ittihamlarla onun qeydiyyata almadı və imza toplama prosesinə buraxmadı. Nadejdin daha az diqqət cəlb etdiyinə görə və uzun illərdir siyasətdə olub o qədər də radikal olmadığına görə MSK tərəfindən ciddi qəbul olunmayıb imza toplama prosesinə buraxıldı. Amma o imza toplama prosesinə buraxılandan sonra insanların diqqəti dərhal olaraq onun üzərinə keçdi. Və biz artıq neçə gündür Rusiyanın müxtəlif şəhərlərində insanların Nadejdinə imza qoymağa görə böyük sıralar yaratdığını görə bilir. Nadejdin namizədliyi təsdiqlənməsi üçün o ən azı 105 min imza yığmalı idi. Dünənə olan məlumata görə o artıq 120 mindən artıq imza yığmışdı və imza toplama prosesinə hələ bir neçə gün qaldığına görə bu rəqəmin daha çox olacağına, bəlkə də 200 minə çatacağını təxmin etmək olur. Sizə elə gələ bilər ki, Rusiya qədər əhalisi olan bir ölkə üçün bu qədər imza heç nədir. Amma imza toplama prosesi ilə tanış olan insanlar bilir ki, bu nə dərəcədə çətin bir prosesdir. Xüsusən də öncədən bunun üçün heç bir strukturu olmayan birinə görə. Bütün bu imza qoymaq üçün yaranan sıralar, əhalinin hətta heç tanımadığı siyasətçilərə belə dəstək olması, insanların Putinin apardığı siyasətdən və mənasız qanlı müharibədən nə dərəcədə bezdiyini göstərir. Sözsüz ki, Nadejdin prezident olması, Putini devirməsi qeyri-real görünən bir şeylərdir. Amma illər sonra siyasətin canlanması yaxşı bir haldır. Ümid edirəm ki, hansısa maraqlı proseslərin şahidi ola biləcək.